Tovuz rayonunun Dondarquşçu kəndində qətlə yetirilən azyaşlı Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən kənd sakini İlkin Süleymanov barəsində cinayət işinin ibtidai istintaqı başa çatıb. Təqsirləndirilən şəxs barəsində toplanılan materiallar baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndəriləcək. Qafqaz Info təqsirləndirilən şəxsin vəkili Əlibaba Rızayevlə əlaqə saxlayaraq başa çatan istintaq prosesinin təfərrüatlarını aydınlaşdırıb. Vəkil bildirib ki, İlkin Süleymanova qarşı bir sıra ittihamlar irəli sürülüb. Maddələri sonradan artırdılar. 5-6 maddə ilə cinayət işi qaldırılıb. Cinayət Məcəlləsinin 120-ci maddəsinin 3 bəndi ilə ittiham irəli sürülüb. Bunlar xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə, təqsirkar şəxs üçün aşkar sürətdə köməksiz vəziyyətdə olan adamı öldürmə, ha belə, adam oğurluğu və ya girov götürülməsi ilə bağlı adam öldürmə, qəsdən adam öldürmə, yəni digər şəxsi qəsdən həyatdan məhrum etmə bəndləridir. Bundan başqa, Cinayət Məcəlləsinin 133 əzab vermə və 144-cü maddələri adam oğurluğu ilə ittihamlar irəli sürülüb. Təbii ki, cinayət hadisəsi ilə İlkin Süleymanovun heç bir əlaqəsi, iştirakı yoxdur. İşlə tanış olma mərhələsi başa çatıb. Cinayət işinə xitam verilməsi üçün vəsadətlər vermişik. İş materialları hələlik məhkəməyə göndərilməyib. Qeyd edək ki, 2019-cu ilin noyabrın 19-unda itkin düşən Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirərək yandırılan meydi 2020-ci ilin yanvar ayının 6-sında kənd ərazisində aşkarlanıb. Daxil İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət İstintaq Əməliyyat Qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimoğlu tutularaq istintaqa cəlb edilib.